Ey köpək oğlum pulu, sənsən eləyən acdarı tox. Cibdəsənsə sənə hörmət eləyirlər, mənə yox. Nə qədər cibdəsən hər kəs mənə dostumdur deyir. Olmasan cibdə əgər dostlara məndən nə xeyir? Sənə əl çirki deyənlər yanılıblar a kişi. Necə çirksən ki təmiz həll eləyirsən hər işi. Səni hər yerdə böyüklər də, uşaqlar da sevir. Ömrünü başa vuran saqqalı ağlar da sevir. Elə dün bir sıra oğraşları hörmətli adam. Anası fahişəni əsli nəcabetli adam. Sən ucaltdın atasından xəbəri olmayanı, ayaq altında qalan qeyrəti qaldırmayanı. Sənin üstündə salır davanı çox qardaşlar. Sənin üçün bir-birinə düşman olur yoldaşlar. Arxayındır sənə tirpaşlıq edir bəziləri. Hələ ar eləyirəm söyləməyə mən nələri. Çox cinayətləri ot ört bastır edirsən hələ də. Hakim üçün sən olan yerdə nə qanun belə də. Ölçülür sevgi məhəbbət də səninlə bu saat. Səni sevməklə əsil sevgini itirib camaat. Başıboşlar köməyinlə oxuyub diplom alır. Savadı ilə oxuyan yox işi asfaltda qalır. Oldu eşşək otaranlar çoxu sayəndə kişi. Değişib maygülünün əyni başı yol yerişi. Uşağı yaşda qız ilə toy edib ailə qurur. Bunların gülləsi çatmır, necə gör bir qudurur. Təkcə çatmır gücün ay pul, alasan cənnəti sən. Fani dünyadır yerin burada sən müvəqqətisən. Nə qədər sağsan ey insan, zikr et Allah'a. Gündə bir parça çörəksin, şükür et Allah'a. Vəhdət Gündə bir parça Az. çörəksin, şükür et Allah'a.